İctimai televiziyada sabaha saxlamayaq vaxtıdır. 2 həftəlik fasilədən sonra koronavirusa qalib gələrək tamaşaçılarımızla yenidən görüşməyə məmnunam və qürur hissi ilə İctimai televiziyanın efirindən ən şad xəbəri, günün ən şad xəbərini sizə çatdırırıq. 6 il əsirlikdə olan, taleyindən gürovluq keçən azərbaycanlılar Şahbaz Quliyev və Dilqəm Əskərov vətənə gətiriliblər. Təbrik edirik və bütün Azərbaycana gözünüz aydın deyirik. İndi biz ekranda onların Bakıya inərkən çəkilən foto şəkillərini görürük. Daha ətraflı İctimai televiziyanın xəbərlər buraxılışında izləyə biləcəyik. Sabah saxlamayaq davam edir. Dünyada koronavirusa yoluxanların sayı 70 milyonu keçib. Son günlərdə ölkəmizdə günlük yoluxma sayı 5000-ə, dünyasını dəyişənlərin sayı isə 50-yə yaxınlaşmaqdadır. Əksəriyyətin evdə müalicə aldığı bu virusdan ən yaxşı qorunma üsulları nədir? Hansı metodlarla müalicə olunarıqsa, daha tez sağala bilərik və yaxud ölümə səbəb olanlar, fəsadları nələr yaradır? Bütün bunlar barədə danışmaq üçün yaxın oturun. Azərbaycanda COVID-19 virusunun yayılma tempinin artması ilə əlaqədar olaraq bugündən ölkə ərazisində sərt karantin rejimi tətbiq olunub. Tətbiq olunan yeni qadağa və məhdudiyyətlər 2021-ci il yanvar ayının 18-nə qədər qüvvədə olacaq. Qaydalara görə vətəndaşlar yaşayış yerini SMS icazə vasitəsilə və yalnız 3 saat müddətinə tərk edə bilərlər. Fəaliyyətinə icazə verilən qurum və təşkilatlarda çalışan şəxslər isə xidməti vəsiqə əsasında eyni zamanda icazə.gov.az portalında qeydiyyata düşməklə hərəkət edə biləcəklər. Təbii ki, karantin qaydalarının sərtləşdirilməsi son bir ayda ölkəmizdə pandemik vəziyyətin ürəkaçan olmamasından irəli gəlib. Yoluxma sayının yüksək olması ilə yanaşı, təəssüf ki, ölüm halları da çoxalıb. Artıq yanaşı xəstəlikləri olmayan orta yaşlı insanlar da bu virusu ağır formada keçirə, hətta həyatlarını itirə bilirlər. Azərbaycanın sığorta bazarının tanınmış mütəxəssisi, uzun illər bank və sığorta sektorunda mühüm vəzifələr tutmuş və bir sıra sığorta şirkətlərinə rəhbərlik etmiş Xəyal Məmmədxanlı, Ömür Klinikasının direktoru, həkim-ginekoloq Gülnarə Sultanqızı, Qarabağ və Neftçi futbol klublarının veteran futbolçusu Elbrus Abbasov koronavirusdan dünyalarını dəyişiblər. Bu şəxslər öz peşəkarlıqları və təmsil etdikləri sahələrdə kifayət qədər hörmət və məhəbbət qazanmışdılar. Aydındır ki, xəstə sayının çox olması evdə müalicə alanların da sayını artırıb. Lakin evdə müalicə alarkən bir çox məqamlara ciddi diqqət yetirmək lazımdır. Həkim tövsiyəsi olmadan müxtəlif dərman preparatlarından istifadə etmək və özbaşına müalicəyə başlamaq sonda böyük faciəyə gətirib çıxara bilər. Hər kəsə məlumdur ki, son dövrlərdə apteklərdə bir sıra dərmanları tapmaq əməlli başlı müşkülə çevrilib. Digər problem isə COVID-19-un müalicəsində istifadə olunan bəzi dərmanların olduqca baha qiymətə satılmasıdır. İstənilən halda mövcud vəziyyət böyük narahatlıq doğurur. Elə bir dövrdə yaşayırıq ki, hər kəs öz məsuliyyətini dərk etməli, səhhətinə qarşı diqqətli olmalıdır. Bəs bəşəriyyəti saran bu bəlanın öhdəsindən gəlmək üçün daha nələri bilməliyik? Koronavirusdan müalicə zamanı hansı səhvlər faciəyə səbəb ola bilər? Bugün sabah saxlamadan məsələnin çözüm yollarından danışacağıq. Sabaha saxlamadan koronavirus müalicəsində evdə müalicə olunarkən nələri bilməliyik? Bu suala cavab axtaracağıq. Mövzu ilə bağlı suallarınızı, fikirlərinizi ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yaza bilərsiniz. Qonaqlarımızı təqdim edirik. Səhiyyə Nazirliyinin COVID-19-la mübarizə işçi qrupunun üzvü Günay xanım Quluzadə ilə başlayacaq söhbətimizə. Amma istəyərdim ki, əvvəlcə bugünə olan statistikaya nəzər salaq və elə onun üzərindən də biz söhbətimizə başlayaq. Bugünə yoluxma sayı 3112 nəfərdir. Sağalanların sayı 2923 nəfərdir ki, onların içində 3 nəfəri şəxsən tanıyıram, biri özüm haqqında deyə bilərəm, ikisi isə bizim yaradıcı heyətdən efir redaktorlarımız Nüşabə xanım Hüseynli və İlham Rəfidi. Müalicə alanların sayı, aktiv xəstələrin sayı 62179 nəfərdir və bugün 44 nəfər dünyasını dəyişib, ailələrinə səbir diləyirik. Allah rəhmət eləsin deyirik. Rəqəmlər özü daha çox danışır.
İstənilən ekspertin, istənilən mütəxəssisin fikrindən daha kəsərli olur bu rəqəmlər. Baxmayaraq ki, bugün həftənin birinci günüdür, ötən gün istirahət günü olubdu, çox test edilməyibdi. Ona görə rəqəmlər 4000-in yox, 3000-in üzərindədir, amma yenə də kifayət qədər ciddi rəqəmlərdir. Və unutmayaq ki, bugündən etibarən həm də sərt karantin rejimi başlayır. Bu sərt karantin rejimi koronavirusun yayılmasına, yayılmasının qarşısını almaq üçün olsa da, evdə müalicə olunan xəstələrin də qarşısında hər hansı bir maneə yaradır. Mane olmayacaq. Siz necə hesab edirsiniz? Onlar bu mərhələni necə adlayacaqlar? Öncəliklə dəvət üçün çox sağ olun bildirirəm. Rəqəmlər həqiqətən yüksəlməkdə davam edir və davam edəcək yəqin ki, bu mənzərə davam edərsə. Sərt karantin rejimin əlbəttə biz də istəməzdik səhiyyə olaraq. Əminəm ki, ölkə rəhbərləri, bunu aidiyyəti olan qurumlar da istəməzdi ölkədə sərt karantin rejiminin olmağını. Çox təəssüf ki, tək bizdə deyil, bütün dünyada yaranmış mənzərə hal-hazır ki, tələbat buna uyğundur. Öncəliklə demək istəyirəm ki, bu rəqəmlərdə bir isə diqqət eləmək lazımdır ki, demək olar ki, yoluxma sayıları artıq 4000 üzərində olduqca stabil olaraq qalıb. Və önəmli olan bir hissədə artıq sağalma sayılarının, yəni sağalan xəstələrin sayının çox olmağıdır. Bu da çox yaxşı göstəricidir. Doğrudur, biz yoluxma sayılarını azaldamağa nail olmamışıq hələ ki, amma bu sayının stabil olaraq qalmağına nail olmuşuq və baxanda görürük ki, bərabərləşmə bəli, var. Ötən gün hətta biraz artıq idi. Bəli, bu çox yaxşı nəticədir. Yoluxma sayını stabil saxladığımız zaman artıq digər xəstələrin sağalmağına da daha çox yönələ bilir tibb personalı. Bu çox yaxşı bir haldır. Çox təəssüf ki, sərt karantin rejimindən öncə COVID-li xəstələrin evdən çıxmamalarını idarə etmək asan deyildi. Yəni, çox çətin idi. Çünki onlarda artıq heç bir yoxlama sistemi yox idi və onlar sərbəst şəkildə hərəkət edirdi. Yəni, bu biraz hər kəsin vicdanına və məsuliyyətinə buraxılmışdı. Amma sərt karantin rejimin bir faydalı tərəfi də odur ki, əsas COVID-li xəstələr artıq portal sistemi olduğuna görə və onların COVID-li xəstə olduğu portalda yerləşdirdiyinə görə asanlıqla evdən çıxmayacaqlar. Amma təbii ki, bir hissədə var ki, daha çox narazılıqları səbəb olan ki, əgər ailədə çox insanlar COVID-ə yoluxubsa, yəni kütləvi ailə yoluxubsa, bu zaman onların təbii ehtiyaclarını kim qarşılayacaq? Yəni, əminəm ki, burada da... Yəni, bugündən tətbiq olunan sərt karantin rejimi məhz o baxımdan deyirəm ki, insanlar müəyyən çətinlik qarşısına qalacaqlar. Çünki mən artıq koronavirusu keçirmiş, sağalmış bir şəxs olaraq təcrübəmdən deyə bilərəm ki, evdə mütləq kimsə aptek-aptek gəzib dərmanları axtarmalıdır. Amma belə... İda arxasınca getməlidir. Bəli. Amma belə bir tərifə də yönələk ki, onlayn apteklər fəaliyyət göstərirlər və onlar sifarişə... Operativ deyirlər. Gətirilə bilər. Bu məsələ ilə həqiqətən yəqin ki, lazımı orqanlar artıq bu vəziyyətdə onların operativliyi artırılacaq və bu da həmçinin düşünürəm ki, apteklərin də öz şəxsi maraqlarına da uyğun olacaq və marketləri də deyək ki, onlarda da çatdırılma sistemi var. Amma yəni, mən düşünürəm ki, burada biraz yardıma insanların ehtiyacı var. Yəqin qohum əqrabalarında cavan fərdlərdən bu yardımı istəyə bilərlər. Yəni, evlərinə daxil olmadan, evlərinin həndəvərinə yaxına qapıya deyək, onların lazım olan ən pis halda əgər ehtiyacları varsa və aptekdən dərman almağa və ya ərzaqa, əgər bunu onlayn şəkildə sifariş edə bilmirlərsə, bu zaman onlara ya yaxın qonşuları, ya da ki, qohumları yardım edə bilər. Təbii ki, kontakt olmadan öz uzaqdan. Hər kəsin qapına... cəmi 3 saat icazəsi var, onu da həmin özünə xərcləyə biləcək. Mən düşünürəm ki, 3 saat yetəri qədər zamandır ki, insanların ehtiyacı olan, yəni ki, zəruri ehtiyaclarını ödəmək üçün 3 saat yetəri qədər zamandır. Həm marketə getmək, həm aptekə getmək. Düşünək ki, bir evdə əgər heç bir kəs COVID yoluxmayıbsa, 4 nəfərli ailədən ibarətdir, hərəsində 3 saat yetəri qədər zamandır. Ümid eləyək ki, həqiqətən belə bir mənzərənin şahidi olacaq. Biz də buna çox sevinərik. Digər qonağımıza söz vermək istəyirəm. Həkim terapevt Agil Axundov studiyamızdadır və Agil müəllim də təxminən bir ay öncə COVID-19-a qalib gəlib. Keçmiş olsun deyirəm. Sağ olun, çox sağ olun. Doktor, məhz ondan başlayaq ki, dəfələrlə deyilib, dəfələrlə yazılıb, dəfələrlə xəbərdarlıq edilib. Dövlət qurumları da, ayrı-ayrı şəxslər öz sosial şəbəkə hesabından da. Amma görünür ki, təcrübə göstərir ki, yenə bu mövzuya qayıtmağa ehtiyac var. İnsanlar özlərində koronavirusun ilk əlamətini hiss eləyəndə necə eləsinlər? Necə davransınlar? Hər vaxtınız xeyir olsun. Çox maraqlı sualdır. Bu dəqiqə siz sualı verəndə özüm yadıma düşdüm. Amma siz necə davrandınız? Mən evdə idim. Mən evdə idim, işə getmədim. İşə getmədim. İki nəfər birgə işləyirik, köməkçim də var. Telefon zəng elədim, ondan xəbər tutdum ki, sən necəsən? Dedi, nəsə, biraz özüm pis edirəm. Praktik olaraq ikimiz də eyni bir
vaxta düşdü xəstələnməyimiz. Bütün xəstəlik əlamətlərini bilərək sözsüz ki evdən bayıra çıxmadım, test vermədim. Amma klassik qaydada koronavirus yuxarı tənəffüs yolları infeksiyası, bu xəstəliyin adı bu. Yuxarı tənəffüs yollarının COVID-19 virus infeksiyası. Yəni diaqnoz yazılanda belə yazılır. Eynən kitablarda bizim dərsliklərdə yazılan kimi eynən klassik qaydada onun bütün əlamətləri hamısı hiss olundu. İnsanlar üçün, bizi izləyənlər üçün təkrar eləyə bilərəm. Əvvəlcə az boğazda qıcıqlanma əmələ gəlir. Sanki bir balaca boğazım qovuşur. Bənzədə bilərikmi? Boğazım qovuşur deyim. Nəyə bənzədə bilərik? Quruluq, boğaz quruluğuna bənzədə bilərik. Sanki iynə batan kimi. Sizdə də belə olmuşdu? Biraz quruluq oldu, çox dərinə getmədi. Sonra həmən günü, yoxsa bir gün sonra müəyyən əzələ ağrıları başlayır. Pasiyentlərimiz hamısı deyir ki, elə bil ki, sınır hər yerim. Ətraflar, yuxarı aşağı ətraflar, çiyinlər. O, indi hər bir kəsin özünün də bir ağrıyan yeri var da, daha çox oram ağrıyır deyibən, sanki onu kəskinləşdirir. Bugünə qədər müalicə etdiyim xəstələrin içərisində bir 20-25 nəfərdə o xəstəliyin özünün xroniki xəstəliyi, məsələn, mədəm ağrıyırdı, mədə ağrısı kimi başlayıb. Elmirə xanım yəqin ki, indi bizi izləyir. Mən konkret belə olmuşdu. Yəni, doktorlar için mən qarşı olmaqca, hamı elə bildi ki, mədəsi ağrıyır, deyildi, COVID. Həmən əzələ ağrıları olan gün ərzində 37-2-37-3 qızdırma, bax, bu 37-5-ə qədər qızdırma qalxa bilər. Amma olmaya da bilər. Olmaya da bilər. Bəli. Ondan həmən günümü, yoxsa ondan bir gün sonra mı, maksimum 2 gün sonra mı, iyi bilmə və dad bilmə itir deməyəcəm, dəyişir. Müxtəlif bir hissiyatlar ola bilər. Misal üçün, belə deyik, daima hiss etdiyin iyiləri yavaş-yavaş itirirsən. Tutaq ki, sabun, bu bizim mənşətdə işlətdiyimiz, xüsusən də kiminsə sevdiyi sabun varsa, o ömrü boyu oynandı. Daima, məsələn, o itir. Amma kəskin iyilər hələ ki reaksiya verirsən. Məsələn, spirt, acikolon və ilaxır. Limon? Ola bilir. Bu, belə deyək, zövqə görə. Kəskin olduğuna görə. Və yavaş-yavaş itir o. İyi bilmə itməsi səbəbindən, axı bu dad bilmə ilə birbaşa əlaqədə olan bir şeydir. Ona görə dadlar da dəyişir. Klassik kəskin dadları duz, şirin, acı, bunlar hiss olunur. Amma, məsəl üçün, mən çayla kofein dadını ayıra bilmirdim. Yəni, gözümü yumub, bu nədir, bu nədir, hiss eləmirdim. Çay və kofi arasında dad tam itmişdi. Bundan sonraki virus artıq, belə deyək də, reduplikasiya mərhələsi, yəni artıb çoxalma mərhələsini keçdim və ağciyərlərə həmən o hamının İndi bu dəqiqə əzbərdən bildiyi buzlu şüşə sindromu, kompüter tomografiyasında rast gəlinən buzlu şüşə sindromu həmən andan etibarən əgər infeksiyalaşmış olsa, pneumoniya, yəni sətəlcəm dediyimiz xəstə qoşulmuş olsa, bu dəfə qızdırma artıq 38-dən yuxarı və artıq digər əlamətlər, pneumoniya uyğun olan əlamətlər qoşulacaq, nəfəs darlığı, havam çatmır. Qoşulmaya da bilir. Əgər pneumoniya olması qoşulmayacaq. Ola bilər buzlu şüşə olsun. Ola bilər buzlu şişə olmasın. Ola bilər buzlu şişə olsun, pneumoniyayı keçsin. Ola bilər buzlu şişə olsun, pneumoniyayı keçməsin. Bir misal çəkim o buzlu şişə ilə əlaqədar olaraq. Nə baxsa kimisə dodağı çuxluyub mu? Bəli. Həmən o viral səpki. Bu dəfə bütün proseslər, bax o uçuxlama prosesi ağciyərlərdə baş verir. İndi dodağı uçuxlamış adamın o daima oranı quru saxlasa mı? Və yaxud da ki, nəsə bir infeksiya düşəməyəcə irinləyə bilər o. Ağciyərdə o proses gedəndə biz artıq bəlğəm ifraz etməyə başlayırıq. Hətta bir neçə həftə əvvəl İsrailli alimlər açıqladılar ki, dodaq quruluğu və dodaq uçuqlaması da koronavirusun əlaməti ola bilər. Ümumiyyət etibarilə o gerpes dediyimiz virusun əlamətidir. Gerpes labialis deyirdilər latın dilində ona həmən bir qism xəstəliklərimizin böyük əksəriyyəti elə bununla başlayırdı. Nə qədər ki, COVID yox idi. Ola bilər, əlamət kimi qiymətləndirə bilər. Amma tam budur deyibən yəni ki, o. Və sözsüz ki, bax, həmən bu ərəfədə
birinci 3 günden 5 günün arasında eğer burun boğaz yakma PCR dediğimiz test verilse hemen an için PCR testinin hassaslık derecesi 80%. 10 hastanın 8'ini aşkarlayabilir. İkisini bırakacak. Bırakacak yok. Yalan danıştım. Bırakabilir. İhtimal var. Bəli. Bu da testin hassaslık derecesi deyilir. Yani hasta olan adam da tapmaya bilir. İnsanlarda, pasiyentlerde böyle bir düşünce tərzi var ki, doktor savadsız oldu, testin yerine getirilme texnikası pis oldu veya da laboratoriya sərf elədi. Bundan aslı değil. O söz tek bir Azerbaycan'a ait değil. O söz bütün dünyaya aitdir. Bir yaxın sizin danışdığınız ve Günay Hanım'ın dediği sözlerde bir fokuslanma vardı. Necə qoruyaq? Bir qədər pesimist danışmaq istəyirəm bu baxımdan. Sadece bir cümlə əlavə etmək istəyirəm. Hava damcı üsulunla yayılan infeksiyalardan qorunmaq çox çətin. Amerikan prezidenti necə oldu yoxdur? Ümumiyyətlə belə bir, dünyanın ən mühafizə olunan adamı, İngiltərənin baş naziri, Rusiyanın xarici işlər naziri. Bunların ki, siz demişkən mağazaya çıxsın, ya, bu kontaktlık yoxdur. Məişət qayğılarının arxasınca getməyən insanlar. Onlar tamam başqa bir abı-havada, mühitdə, başqa reallıqda yaşayan. Necə oldu yolluqlar bəs olar? Deməli, o dərəcədə gəlib çata bilir ki, yəni onlara da çatdı. Eyni söz bütün insanlarımızın hamısına ait. O baxımdan bir söz demək istəyirəm ki, hara gedirsinizsə, qarşınızda olan insana, indi sizə ait deyil bu söz ya, eynən də mənə. Amma potensial xəstə gözü ilə baxmaq lazım. Potensial virus gəzdirən bir, yəni inkubasiya dövründə, yəni həmin o gizli dediyimiz dövr olan patient kimi baxmaq lazım. Yəni bugün səni yoluxdura bilən birisi. Bu baxımdan... Buradan davam eləmək istəyərdim. Bütün əlamətləri doktor saydı ki, hansı ağrıları, hansı narahatlıqları hiss eləyə bilər insan özündə. Hətta nazik geyinmişəm, mövsümün dəyişən vaxtıdır və s. deyərək çok o ağrıları... Bu bizim yalnız və yalnız mamalarımızın qayğısıdır. Başımı yudum, bayra çıxdım, meningit oldun. Məni sanki alışdırdı zəyin. Sənə soyuq oldu. Yatdın üstünü örtməlisən, mütləq qarnına soyuq olacaq. Əynini nazik elin, bayra çıxdın, grip olacaqdan. Bunların hamısı doğru bildiyimiz yanlış. Bir mənalı şəkildə yatan adamın üstünü örtüb, qarnına, ümumiyyət etibarilə qarının içərisində soyuğun daxil olması anlayışı, bu tam absurddur. Qarın boşluğunda hərarət 45-50 dərəcə. Bax, burada 36-6 ölçürükmü? İçəridə 50, ora soyuq necə daxil ola bilər? Amma mümkünsüz bir şey ya yani. Doktor, ancaq bu həqiqət var ki, biz belə deyərək bəzən xəstəliyin üstünə çox gec düşürük. Yəni sümük ağrıları başlayır, insanlar deyir ki, yəqin hava soyuyub deyə mənə biraz soyuq oldu, üstünə gec düşə bilirik, ta ki qızdırma qalxana qədər. Və təcili yardım məhz qızdırma qalxandan sonra onu xəstə kimi qəbul edib çağırışa gəlir. O vaxta qədər xəstə özü özü ilə baş-başa qalır və hər kəsin də tibbi təhsili yoxdur. Hər kəs hansı adımı atacağı bilmir, hələ öz dostundan, tanışından soruşur, sosial şəbəkədə bir sorğu keçirdilər və burada artıq aləm bir-birinə qarışır deyə bilərik çox rahat ki, nəticədə ortaya fəsadlar çıxır. Hansı addımları atmalı? Bax, bu şikayətlər yarandığı halda hansı addımları atmalı? Bütün əlamətlər var, amma hələ ki qızdırma yoxdur, təcili yardım səni xəstə hesab eləmir. Gəlin, bu hissəyə mən toxunacağım, çox düzgün hissədir. Amma öncə doktorun sözünə qüvvət bir hissə vurulamaq istəyirəm. Biz ilk öncədən deyirdik ki, gəlin hər bir kəsə potensial virus daşıyıcısı və yoluxdurucu kimi baxaq. Hətta insanlar bizi qınayırdır. Biz bunu dediyimiz zaman ailə üzvlərini də nəzərə alırdıq. Çünki müəyyən ölkələrə baxsaq, yoluxma sayıları və ya COVID-dən əziyyət çəkənlər, hətta dünyasını dəyişən insanlarda yaş kateqoriyaları, xəstəlik üstünlükləri deyə bunlar dəyişir. Ölkəmizdə də son dövrdə müşahidə etsək, əgər müşahidə dəsə olsa, görür ki, ailə daxili yoluxmaların sayı artıb. Yəni, zəncirvari bu belə olaraq davam edir. Hətta birinci dərəcəli ailə üzvləri deyil, ikinci dərəcəli ailə üzvlərinə də bu gedib çatır və beləliklə zəncirvari yoluxmalara səbəb olur. Bir də baxırıq ki, bir ailədə, bir nəsildə yoluxmamış insan artıq olaraq qalmır. Məsələn, bir nümunəni öz üzərimizdə göstərmək istəyirəm ki, bizim ailədə, ümumiyyətlə xala, bibi, ikinci dərəcəli qohumları da nəzərə salsaq, onların övladlarını nəzərə alsaq, yoluxmayan tək insan olaraq mən
qalmışam. Məsələn, yəni bunu insanlara nümunə olaraq niyə göstərirəm? Çünki biz ailə üzvlərində, şam yeməklərində biraz sosial məsafə saxlayın, yemək masaları bir qədər aralı olsun, çalışaq əgər ehtiyac olmadıqca çox eyni otaqda vaxt keçirməyə deyə tövsiyə edirdi və insanlar bizə agresiv olaraq yanaşırdılar. Onlar ailə yığılmalarına, toplantılarına davam edirdilər. Sanki biz və ya qurumlar, adiyyəti qurumlar, restoranları və insanların sıx toplaşdıqları məkanları bağladıqca onlar öz ailə içlərində sıx toplantıları həyata keçirilir. Amma düşünmürlər ki, onların ailə üzvləri də potensial daşıyıcı və yolxucu ola bilər. Necə ki, bizim ailə üzvümüz cəmiyyətdəki digər insan üçün digər insandırsa, biz də onlara o gözlə baxmalıyıq. Çünki kimin harada və nə zaman yolxacağına heç bir qaranti yoxdur və çox zaman da ola bilir ki, rastlaşırıq ki, az simptomlu, simptomsuz və ya bir müddət gizli keçirmə dövrü var və bu zamanda çox aktiv şəkildə həm yolxa bilirik, həm də yayıla bilirik. Qaldı ikinci məsələyə. Bu, biz simptomları açıqlayırıq, amma bir şeyə vurgulamaq lazımdır ki, hər bir insan orqanizmi fərqlidir və orqanizmin verə biləcəyi simptomlar da fərqlidir. Ona görə insanlar düşünməsinlər ki, məndə ishal yoxdur, məndə ürək bulantı yoxdur, məndə iyi bilmə, qoxu bilmə, dad bilmə, hamısı yerindədir, mən COVID xəstəsi deyiləm, sadəcə üşütmüşəm, soyuq olub, mənim qızdırmam var və bu keçəcək qış mövsümündə, payız mövsümündə bunlar olacaq, hər dəfə olub. Yəni, bunlar belə, insanlar belə yanaşırlar. Amma düşünmək lazımdır ki, indiki dövr çox çətin dövrdür və hamının, bütün dünyanın mübarizə apardığı dövrdür. Hər hansı bir əlamət hiss etdiyimiz zaman mütləq bunun ilk ağla gələcək variantlardan biri COVID-19 xəstəliyi olmalıdır. Və biz əgər hər bir orqanizmin özümüzə məsuliyyətli olaraq bu tərzdə yanaşsaq, əmin olun ki, biz yoluxmaların və zəncirvari yoluxmaların sayını alarıq, azaldacaq. Qaldı ki, bayaq verdiyimiz suala biz hər dəfə efirlərimizdə, yəni çıxışlarımızda deyirik ki, əgər özünüzdə hər hansı bir əlamət hiss etdiyimiz zaman bu qızdırma da daxildi, qızdırma olmaya da bilər. Mütləq sahə həkiminizə müraciət edin. 87 poliklinikanın birləşdiyi 41 COVID ilə mübarizə istiqamətində məntəqə yaradılıb. Saat 8-dən axşam 8-ə kimi 7 gün fasiləsiz olaraq fəaliyyət göstərirlər. Hər kəs sahə həkimin demək olar ki, nömrəsini bilir. Əgər bilmirlərsə, qeyd eləmək istəyirəm ki, 814 COVID ilə mübarizə qaynar xətti Səhiyyə Nazirliyi tərəfindən yaradılıb və onlar əgər insanlar hansı poliklinikaya qeydiyyatda olduqlarını bilmirlərsə, sahə həkimlərinin kim olduqlarını bilmirlərsə, narahatdırlarsa, nə etməli olduqları haqqında məlumat əldə eləmək istəyirlərsə, 814 çağrı mərkəzinə zəng vursunlar və onlara lazımi məlumatlar veriləcək və istiqamətləndiriləcək. İnsandır, tutaq ki, qızdırması yoxdur, amma bədəndə halsızlıq, əzginlik, ağrılar deyirik, bədəndə ağrılar, onurğa ağrılar hiss edirlər. Tutaq ki, əzələ ağrıları, daha doğrusu özür istəyirəm, nə etməlidirlər? Qızdırma yoxdur. Dediyimiz kimi, təcili tibbi yardım və ya məntəqə tərəfindən yaradılmış yaxma götürmə dəstəsi qızdırmalı halda gəlirlər. Bu dövrə qədər nə etməlidirlər? Mütləq sahə həkimlərinə əlaqə saxlamalıdırlar. Sahə həkimləri onlara yetəri qədər tövsiyə verəcək. Nə etməli olduqlarını, lazım olarsa hər hansı bir preparatdan istifadə etməli olduqlarını və hansı izolyasiya qaydalarını əməl etməli olduqlarını. Məhz burada üçüncü tərəf işə qarışır. Sahə həkiminə zəng eləyirik, o da deyir ki, mən uzaqdan heç nə deyə bilmərəm, təbii ki, sənə diaqnoz qoya bilmərəm, amma hər bir halda özünü təcrid elə və filan dərmanları al. Özünü təcrid elə və filan dərmanlardan istifadə elə. Deyərkən artıq bir ziddiyyət yaranır, çünki təciddən öncə o dərmanları əldə eləmək lazımdır. Apteklərə üst tuturuq. Burada isə sahə həkiminin belə tövsiyə etmədiyi dərmanları tövsiyə edən əczaçılarla üz-üzə qalırıq. Digər bir qonağımız studiyaya gəlir. Əczaçılıq üzrə fəlsəfə doktoru Elvin Kərimli studiyamızdadır. Xoş gəldiniz. Xoş gəlmişsiniz, axşamınız xeyir. Biz bugün kifayət qədər aralı sosial məsafə saxlamışıq. Yəni, istəsəz maskanı aça da bilərsiniz. Aça bilərsiniz rahat, qorxmayın. Hər ikimizin testinin nəticəsi negativdir. Yoluxdurma ehtimalı sıfıra bərabərdir. Və biz apteklərə üst tuturuq. Bizə orada tövsiyə edirlər ki, bu dərmanı içməyiniz lazımdır. Bütün COVID-li xəstələr bu dərmanları içir. Bir də görürük ki, artıq COVID olduğumuz təsdiq olunmadan apteklər bizə COVID-li xəstələrə verilən dərmanları verir. Həm də bir 2 ay, 3 ay öncə gördüyümüz qiymətlərdən çox fərqli qiymətlərlə. Qiymətlərə gələcəyik. Əvvəlcə istəyirəm o dərmanı təyin etməyə fokuslanaq. Əvvələ çox sağ olun məni studiyaya dəvət etdiyinizə görə. Doğrudan da bugünkü gündə bu COVID-19 xəstəliyi geniş yayılmış bir xəstəlikdir.
demək olar ki, bütün dünyanı, belə deyək ki, dünyada geniş yayılmış xəstəlikdir. Ümumiyyətlə, ilk növbədə COVID-19-u müəyyən etmək üçün gərək testlərdən biz verək ki, həqiqətən bu COVID-19-dur olduğunu təsdiq eləmək üçün. Ümumiyyətlə, bu əczaxanalara yaxınlaşdıqda müəyyən gərək reseplərlə yaxınlaşmaq lazımdır. Yəni, həkimin təyin etdiyi reseplərlə, yəni birbaşa əczaçının təklif etdiyi dərman preparatını qəbul etmək olmaz. Buna görə həkimin resepti ilə əczaxanalara yaxınlaşmaq lazımdır. Bundan başqa hal-hazırda həmçinin bu sintetik dərman preparatları ilə yanaşı, həmçinin bitki tərkibli dərman preparatlarından da istifadə olunur. Mən biraz düzdür studiyaya gələndə demişdim ki, bizdə sahə bitki kimyasının öyrənməsidir. Ona görə biraz fərqli yanaşacağım bu mövzuya. Əlbəttə, buyurun. Ona görə düzdür, hal-hazırda sintetik dərman preparatlarla yanaşı, həmçinin bitki mənşəli dərman preparatlarına da üstünlük vermək lazımdır. Yəni, indi hal-hazırda axtarılır ki, sintetik dərman vasitələrindən hər hansı bir preparatlar hazırlansın dərman. Amma bu düşünmək lazımdır ki, Azərbaycan florası özü də geniş zəngindir və burada tərkibində elə bioloji fəal maddələr vardır ki, bunlar da həqiqətən bunların tərkibini öyrənsək və bunların strukturunu, quruluşunu müəyyən edib, onların farmakoloji xassələrini müəyyən etsək, həqiqətən də bu xəstəliyə qarşı biz mübarizə apara bilərik. Mən qeyd edim ki, elə qrup bioloji fəal maddələr var ki, terpenoidlər deyilən bir sahələr var ki, bitki tərkibli. Yəni, bunlar özdə terpenoidlər, məsələn, C5H8 zəncirinə malik quruluşlu maddələrdir. Bunların özlərində, məsəl üçün, monoterpenoidlər bölünür, sesquiterpenoidlər, diterpenoidlər, politerpenoidlər. Məsələn, monoterpenoidlər özləri, belə deyək ki, efir yağlı dərman bitkilərin tərkib hissəsini təşkil edir. Həqiqətən də onların biz öz təcrübələrimizdə də görmüşük ki, onların belə deyək, virus əleyhinə müsbət effektləri müəyyən olunmuşdur. Bunu biz müəyyən məqalələrdə də görə bilərik, həm elmi işlərdə də müəyyən etmək olur. Həmçinin bu terpenoid birləşmələrin özlərində belə deyək, alınmasında bir sıra üsullardan istifadə olunur. Məsələn, terpenoidli birləşmələr, məsələn, monoterpenoidlər əsasən efir yağlı komponentlərdir. Bunlar da biz hidrodistillasiya üsulu vasitəsilə laboratoriya şəraitində ala bilərik. Bunların, məsəl üçün, quruluşlarını, strukturunu öyrəndikdən sonra dediyim kimi, hidrodistillasiya üsulu ilə alınır və bunların kimyəvi komponent tərkibini biz CCMS-lər, qaz kromatografiyalı mass spektr vasitəsilə tədqiq edirik. Tədqiq etdikdən sonra və bilirik ki, bu komponentin, bu efir yağı komponentin tərkibində hansı qrup birləşmələrdir. Yəni, onlar da belə deyək, monoterpenoidlər özləri də bölünürlər, monoterpenoid karbohidrogenlər var. Bu, bütün bunlar bir elmdir, bir sahədir ki, onunla peşəkarlar məşğuldur. Ancaq orta statistik bir Azərbaycanlı sümükləri ağrıyır, hərarəti yoxdur, digər əlamətləri var. Təcili yardıma müraciət eləyir, təcili yardım deyir ki, əgər qızdırman yoxdursa biz gəlmirik. Sahə həkiminin təbii ki, bu aralar əlaqə nömrələrinə zəng eləyib düşmək mümkün deyil, çünki həddindən artıq yüklüdür, telefonlar məşğul göstərir. İnsanlar çarəsiz qalıb aptekə üst tuturlar, orada əczaçının, biz hələ əmin deyilik ki, o dəqiq əczaçıdır, yoxsa sadəcə orada işə götürüblər, işləyir, hansısa bir gecə növbəsində işləyir, yəni heç bəlkə sahəsi deyil, elə təxmin etdiyi dərmanlarla xəstələri yönəldir və nəticədə o yerə gəlib çatırıq ki, təbib nümayəndəsi çıxıb briefingdə deyir ki, xəstələr dexametazon istifadə edir və nəticə olaraq çox ciddi fəsadlar yaranır. Necə etməli, doktor? Evdə müalicə edərkən hansı dərmanlara üstünlük verməli? Məsəl üçün, bugün dəbdədir, istənilən sahənin həkimi COVID-19 xəstəsinə resept yazır. Və o reseptləri tutuşduranda biz görürük ki, fərqli-fərqli dərmanlardan söhbət gedir. Və bütün bunlar xəstənin əlamətinə baxmadan, xəstəliyin hansı əlamətlərlə təzahür etdiyini öyrənmədən yazılan dərmanlardır. Məsəl üçün, siz əlamətləri danışırsınız, mən qrip kimi keçirmişəm COVID-19-u, heç bir öskürək, bronxlarda heç bir problem yaşamamışam, amma dərmanları, eyni dərmanları mənə tövsiyə edib həkimlər. Bu cəhətdən bizim işimiz nisbətən yüngül.
protokol deyilən bir şey var. Vitaminler. Yox, yox, protokol deyilən bir anlayış var. Bu nə? Nəyinə müqayisə edeyim, bilmirəm. Yəni, necə olmalıdır? Necə olmalıdır? COVID-19 xəstələrinin ağırlıq dərəcəsinə görə yüngül, orta ağır və ağır xəstələrin müalicəsinin ayrıca protokolları var. Hansı dərman preparatları tətbiq olmalıdır? Evdə müalicədən danışırıqsa, hardan başlamalıdır? Birinci, vitaminlərdən başlayırlar. Necə çatdıraq ki, bu sözü nə şiş yansın, nə kebab? Okey. Suda həll olunan vitaminlərin heç biri heç bir xəstəliyin müalicə protokollarına aid deyil. Heç yerdə, heç vaxt. Olmayıb, bilməm, bundan sonra bəlkə olacaq, yoxsa olmayacaq. Ən çox tövsiyə olunanlardır. Müəyyən şeyləri danışaq. Bura həkim kollektivi belə deyək də. Bəli. Venaya yerdirilmiş vitamin C. İki saatdan sonra sidiyin içərisindədir, yəni axıdıldı, getdi. Nə yeritdinsə? Doktor, nə tövsiyə edirsiniz? O müddət ərzində, yox, əgər biz xəstəyə vitamin C yazacaqsa, mən bugünə qədər düşəyəm, yəni ki, əgər o xəstə reanimasiya şöbəsində deyilsə, yəni o ağırlıq səviyyəsində deyilsə ki, bu insan özü-özünə hələ ki qulluq eləyə bilir. Evdə yiyir, özü onu gidizdirmək lazımdır. Yəni, yüngül və yaxud da orta, o vitamin C qəbul edirsə, mütləq ağızdan peros dediyimiz qaydada. Çünki o vitamin C qanda orta hesabla 6-8 saata qədər dövr edəcək və yerdə qalan dərman preparatlarının aiddir. Elvin Məlumin dediyi sözə bir qüvvət. Azərbaycan Respublikası Prezidentinin dərman preparatları haqqında qanunu var. Orada çox aşkar yazılıb. Nə dərman preparatı adlanır? Bax, o odur doktorların reseptdə yazdığı adlar. Tutaq ki, hər hansı bir ad. Ad çəkməyəcəm, sözün düzünə qalanda indi bir qədər mövzunu dəyişmək fikrim yox, amma o deyilən deksametazonun mənim aləmimdə, çünki mən belə gördüm bunu, deksametazonun bu dərəcədə kükrəyiş tapmasında səbəbkar kütləvi məlumat vasitələri əməkdaşları belə fikirləşirəm. Bəli. Yəni, medyanı... İncimiyin sözümlə, xahiş edirəm. Yox, qətiyyən. Bu sizin məşğul olduğunuz sahə. Bu haqda çox danışıldı. Bu jurnalistlərin araşdırması deyil. Həkimlərin mətbuata verdiyi açıqlamaların nəticəsində yayılan məlumatlardır. Bilirsiniz, kimsə nə baxsa nəsə bir söz dedi. Aha, amma o dərəcədə şişirdilib, gətirib elə bir səviyyəyə çatdırıldı ki, deksametazon məndə olan məlumatlara görə bugün bizim apsek müəssisələrimizdə çox böyük bir defisitə çevrildi. Niyə? Çünki hamı... Axı, bugünkü günümüzün reallığında hər bir mexanizmin işləmə qaydası var da. Mən gözləyirdim çox, sadəcə dünən vaxtım olmayıb barə çıxmağa. 81.03-dən əvvəl o sosial şəbəkələrdə bir videolar yayılmışdı. Çörək necə alırlar? Eyni söz dərmana aid. Eyni söz apteka aid. Eyni söz hər bir kəsə aid. Elə bil ki, bundan sonra daha heç nə olmayacaq. Nədir ki, bəyim ki? Bu bitəcək axı. 10 dənə çörəyi almaqla, sən onun da yedinmi ki bunun? 50 dənə deksametazon almaqla hamısını mı istifadə elədin? Doktor, gəlin evdə müalicəyə qaydaq. Çörəklər aydındır, məlumdur. Amma 14 gün vaxt... Evdə müalicənin misalını qüvvət vermək üçün dedim o sözü. Razıyam sizlə? Xəstə olmayan kəsdə gedib apsekdən müəyyən lazım olmayan şeyləri alır. Niyə? Qoy məndə qalsın, birdən xəstələnərəm. Nə dərəcədə bu düzgündür? O ki, qaldı ki, direkt verdiyiniz sualın cavabı, həkimin reseptinə uyğun hərəkət etmək lazım. Vəssalam. Doktor yazdığı reseptə uyğun o qaydada hərəkət etmək lazım. Reseptimi dilləndirmək istəmirəm burada, çünki bu düzgün, necə? Orada vitamin C-ni toz şəklində suya qatıb içilməsi tövsiyə olunur. Bəli, əriyən tableti, bəli. Bəli, siz... Bu dərman deyil. Bu, bioloji, aktiv əlavə və yaxud da vitaminlərdir. İndi mən belə danışım. Gəlin, bir iki dəqiqə tibbə qayıdaq. Bəli. Hər vitaminin öz iş yeri var. Bilirsiniz mi adı işləyir vitamin C? Kəşfi bilirsiniz mi necə olubdur? Amundsenin söhbət getdi, çıxdı 14-cü əsrə. Səyahətləri zamanı uzun bir müddət vitamin C-li zəngin olmayan qidalar yediyiləri matrosların hamısının dişindən qanama baş verib. Və bunu uzun bir müddət araşdırdılar ki, bu nəymiş, sən deməmişkən. Vitamin C bizim orqanizmdəki bu birləşmələr var. Diş ətinin, diş kökünün diş ətinə birləşməsi, bizim oynaqlarımızda olan həmən o
xaç deyir ya, saç uzadan. Aha, bax onların, sən deməmişkən vitamin C, iş yeri oraymış, nə inir? Onları bərkidir. Və salam ki, tamam. Sonradan müəyyən bir qisim elmi araşdırmaları vitamin C-nin, belə deyəcəm, dırnaq arasında, güya ki, immun sistemin möhkəmləndirilməsində yalandır. Doğru bildiyimiz yanlışdır. Yoxdur belə bir anlayış. Sübut olunmuş, randomizə olunmuş tədqiqat yoxdur buna aid. Həddindən artıq dərəcədə məlumat çoxdur. Biz nəyi görəsə, taxılmışıq bu şeyin içərisinə, bu sözün içərisinə. Qabaqlayıcı tədbir immun sistemi, immun sistemini gücləndirmək mümkünsüz. Bu absurddur, belə bir şey yoxdur. Olan belə bir tədqiqat tanıyan və yaxud da bunu bilən varsa gəlsin, izah eləsin. Bəlkə onda mən susaram, amma o vaxta qədər susmayacağım. Bu budur. Və iltihab əleyhinə, vitamin C-nin iltihab əleyhinə, həm immun sistemi gücləndirən, həm də iltihab əleyhinə güya ki təsirin olduğunu bildirir. Amma ki, deyildir belə bu. Bunlar hamısı bioloji aktiv əlavələrdir. Ümumiyyət etibarından dərman sözünə aidiyyəti yoxdur. Biz bunu qəbul eləməliyik. Mütəmadi olaraq eyni həmən şeydir. Vitamin D-nin də, çınqı da qəbul eləməliyik. Müəyyən qidalar var, maqneziumunda və digər şeylərdə. İndi eləyə bilmirik o səbəbdən ki, mən ofis əməkdaşıyam. Doktor olaraq səhər saat 10-da mı, 11-də mi kabinetə girdim mi, 365 gün. Mən orada əyləşirəm saat 6-yə kimi, 7-yə kimi. Mən günəşi haradan görüm, vitamin D-mi haradan əmələ gəlir. Aydındır. Doktor, biz davam edəcəyik, amma əvvəlcə qısa bir fasiləmiz var. Fürsətləri Araz Marketdə. Ət dana soyutmalıq 1 kilogramı 12 manat 99 qəpiyə. 82 faizli 1 kilogramlıq İtaliyanı Virgilio kərə yağı 11 manat 99 qəpiyə. Kənd dad açıq təzə toyğun 1 kilogramı 2 manat 99 qəpiyə. 225 qramlıq final pop çayı 2 manat 19 qəpiyə. Sarbon şokoladının 1 kilogramı 7 manat 45 qəpiyə. Kənd tofi karamel çeçidlərinin 1 kilogramı 6 manat 99 qəpiyə. Siz harda, Araz orada. Bir kartdan yeni ilinizə rəng qatacaq %100 taksit kampaniyası. Taksit kampaniyası. 6 yanvar tarixinə dək bir kartla edilən hər taksitli alış-veriş 100 manat qazandıra bilər. Belə ki, partnyor mağazalarda 50 manat və daha yuxarı məbləğdə yeni il alış-verişini taksitlə edən hər 100-cü şanslı bir kart istifadəçisi 100 manat qazanacaq. Bir kartı birkart.az saytından və ya 8196 nömrəsinə bir göndərərək sifariş etmək mümkündür. Bir kart yetər. 20 olmaq bizim üçün nədir? Gözəllikdir 20 olmaq. Parlaqlığı ilə göz qamaşdırmaqdır. Enerjili olmaqdır. Harda necə olmağına baxmayaraq, bu enerjini yaşatmaqdır. 20 həyəcanlı olmaqdır. Həyəcandan bəzən nəfəs almağı unutmaqdır. 20 diqqət mərkəzində olmaqdır. Aşiq olmaqdır. Eşqin ətrini tam duymaqdır. Yeniliklərə imza atmaq. Dəyişməyi və dəyişdirməyi bacarmaqdır. 20 təcrübədir, bilikdir, reallıqdır. Fərqli olmaqdır. Həyatın ritmini tutmaqdır. Bəzən tək, bəzən isə cüt olmaqdır. Sadiqlikdir 20, dəyərli olanla vaz keçməməkdir. Bəzən çılğınlıqdır, bəzən isə sakitlik. Bəzən dayanmaqdır. Sonra daha da sürətli addımlamaqdır. Bizim üçün 20 hər an sizin yanınızda olmaqdır. Çünki arzuladığınız kimi yaşamaq haqqınızdır. Dirşad Electronics. Arzuladığınız kimi. Fabboya rəngbərəngdir. Bir gəlir, özü də bir yox, 1 milyon hədiyə ilə. Bir bankla 20 manat və daha yuxarı kommunal, internet, TV, mobil və stasionar telefon üzrə hər ödəniş hədiyə qazandırır.
Pizzadan Twister'e, çattırılmadan taksiye, dəqiqələrdən megabaytlara, aptekdən alış-veriş kuponuna dək müxtəlif qiymətli hədiyələri bir bankdan qazanmağa tələsin. 20 olmaq bizim üçün nədir? Gözəllikdir 20 olmaq. Parlaqlığı ilə göz qamaşdırmaqdır. Enerjili olmaqdır. Harda necə olmağına baxmayaraq, bu enerjini yaşatmaqdır. 20 həyəcanlı olmaqdır. Həyəcandan bəzən nəfəs almağı unutmaqdır. 20 diqqət mərkəzində olmaqdır. Aşiq olmaqdır. Eşqin ətrini tam duymaqdır. Yeniliklərə imza atmaq. Dəyişməyi və dəyişdirməyi bacarmaqdır. 20 təcrübədir, bilikdir, reallıqdır, fərqli olmaqdır, həyatın ritmini tutmaqdır. Bəzən tək, bəzən isə cüt olmaqdır. Sadiqlikdir 20, dəyərli olanla vaz keçməməkdir. Bəzən çılğınlıqdır, bəzən isə sakitlik. Bəzən dayanmaqdır, sonra daha da sürətli addımlamaqdır. Bizim üçün 20 hər an sizin yanınızda olmaqdır. Çünki arzuladığınız kimi yaşamaq haqqınızdır. İrşad Electronics. Arzuladığınız kimi. Bütün bu illər ərzində səninlə danışdıq. Səni görəcəyimiz günə ümid bəslədik. Bu zamanın gəlməsini çox gözlədik. Və indi, nəhayət, sənə qovuşmaq üçün gəlirik. Tarixə toxunmağa, mədəniyyət beşiğimizi dirçəltməyə, biz evimizə, doğma Qarabağımıza qələbə ilə gəlirik. Birlikdə gəlirik. Azercell. Sabaha saxlamadan COVID-19 müalicəsində evdə müalicə edərkən nələri bilməliyik? Bu suala cavab axtarırıq. Mövzu ilə bağlı fikirlərinizi, suallarınızı ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yaza bilərsiniz. Studiyamızda qonağımız var. Səhiyyə Nazirliyinin COVID-19-la mübarizə işçi qrupunun üzvü Günay xanım Quluzadə. Günay xanım, biraz öncə də, fasilədən öncə də biz bu barədə danışdıq. Həkimlərin hərəsini müxtəlif reseptlər verməsi. Necə etməli? Xəstənin özünü görmədən, müayinə etmədən, sadəcə əlamətlər var və yaxud testin nəticəsi pozitiv çıxıb, koronavirus xəstəsi olduğu aşkarlanıb və xəstəni görmədən, halını qiymətləndirmədən yazılan reseptlər. Bunlar hansı fəsadlara yol aça bilər və ümumiyyətlə bu nə qədər yol veriləndir? Gəlin ardıcılığı belə davam etdirək. İlk başdan xəstə sahəkimlə əlaqə saxlayır və onda baş verən orqazmdakı simptomları sahəkimlə bildirir və təbib tərəfindən hazırlanmış protokollar var. Bunlar 3 hissəyə bölünür. Bayaq da biz müzakirə aramızda, öz aramızda danışırdıq ki, yüngül asimptomatik xəstələr, orta xəstələr və daha orta ağır xəstələr dəyərləndirir və bütün poliklinikalara və sahəhəkimlərdə bu materiallar var. Əslində sahəhəkimləri bu protokollardan kənara çıxmamaları şiddətlə tövsiyə olunur və bunlardan çıxmamalıdır. Bəs niyə çıxırlar? Bəzən olur ki, bundan biz şahid oluruq. Hətta araşdırmalar, şikayətləri də dəyərləndirdiyimiz zaman bizim əlimizə gələn bu reseptlərlə biz tanış oluruq və həmin yəni sahəyə kimi haqqında həm tədbirlər görülür, həm də bu iş araşdırılır. Ümumiyyətlə şikayətlər olurmu? Təbii ki, olur. Yəni, insanların o halda bir də şikayət etmək halları varmı? Təbii ki, var. Məsəl üçün, mən enerjimi tükətməməyə çalışırdım, heç yerə şikayət etmədim. Yox, yox, biz buna açıqlıq gətirək. Yəni, insanlar, əminəm ki, bizi izləyənlər, ən azından bizim işçi qrupunun fəaliyyətindən bir az olsun tanış olanlar və bizi bir az olsun tanıyan insanlar bilirlər ki, təkcə bizim sosial şəbəkələrimizə, 814 qaynar xəttinə deyil, şəxsən məni də tapıb yazanlar var və digər işçi qrupuna müraciət edənlər, əlaqə nömrəmiz çox adamda var artıq, oradan tapanlar.
o şikayetler araştırılarken ortaya ne çıxır? Təbii ki, araştırılır. Əsaslıdır, əsasızdırsa, əsaslıdırsa mütləq ki, tədbirlər görülür və vətəndaşın şikayet olduğu mövzu mütləq ki, yerinə yetirilir. Yani bunu mən əminliklə deyə bilərəm. Çünki əgər belə bir halla rastlaşan veya əksini görən insanlar varsa, əlaqədə saxlaya bilərlər. Yani bu mövzunu açıq şəkildə demək istəyirəm. Çünki sosial şəbəkələrimizə gələn belə hər şikayeti, Instagram səhifəmiz olsun, Facebook səhifəmizdə çox həssaslıqla biz nəzərə alırıq və mütləq ən qısa zamanda ilə həmin anda biz artıq araşdırmamıza başlayırıq və çox qısa zamanda vətəndaşa geri dönüş edirik. Bu öz yerində. Amma belə bir şey də var ki, bəzən vətəndaşlar həkimləri məcbur saxlayırlar ki, onlara resept yazsınlar. Bu da biraz COVID-19 xəstəyinin psixoloji gərginliyindən, insanların təlaşından irəli gəlir. Bayaq doktor bildirdi ki, panik atakda necə ki, biz apteklərə hücum edirik və insanlar da ehtiyacı yoxdur bunun sistemə tutaq ki, və ya iğnə şəklində hər hansı bir dərmanı qəbul etməyə. Məcbur edir sahə həkimini, dalaşır, hətta bəzən təhqir edir. Onu məcbur edir ki, ona sistem köçürsün. Və sahə həkimi deyir ki, sənin ehtiyacın yoxdur. Dəfələrlə biz də xəstəyə izah eləməyə çalışmışıq, sənin ehtiyacın yoxdur. İcazə ver, sənin bu gedişatı həkim öz tövsiyəsinə uyğun aparsın. Amma insanlarda bu yaranmış panik atak, qorxu, təhlükə hissi buna icazə vermir. Onlar öz başına çox zamanda sistemlərdir. Olmaz mı biz həmin xəstəyə onun istəyinlə deyək ki, sistem köçürülməsi və yaxud digər istəyinə axırda yorulub hə edin deyincə biz onun o təlaşını aradan qaldıracaq addımlar atar. Həkimlərimiz bunu edirlər çox zaman. Amma elə olur ki, gəlin açıq şəkildə bir şeydə ala bilmirlər. Düzgün izah olunmalıdır. Hər dəfə də izah edirik. Amma gəlin belə bir şey də var. Bunu damlayaq ki, mən özüm belə sosial şəbəkələrə girdiyimiz zaman böyük insanların toplaşdığı qruplar var. Məsələn, Facebook şəbəkəsində biz bilirik. O gün bir baxıram, xanım resept atıb. Deyir ki, mən COVID-dən sağaldım, bu da mənim reseptim. Gəlin paylaşaq, hamı da bundan müalicə olsun. Amma bu belə deyil axı, hər bir insan orqanizmi fərdidir. Bəlkə mənim hər hansı bir yanaşa gedən xəstəliyim, xroniki xəstəliyim, nədənsə əziyyət çəkən şikayətim var. Hər insana ona görə sahə həkimləri də bunları nəzərə alaraq və yanaşı xəstəliklərini də öndə götürərək onlara uyğun bu müalicə hissəsini vurğuluyor. Ona görə və bəzən də həkimlərin çox zaman şikayətləri nədəndir? Çox üzr istəyirəm, sözünüzü kəsirəm. Yersiz dərman istifadəsinə icazə verilməməlidir. Əgər bu xəstənin, məsələn, daha çox nədə antibiotiklərdə şahid oluruq ki, bunlara ehtiyacı oldu, olmadı antibiotiklərin yazılması və ya həkim göstərişi olmadan pasientlərin, xəstələrin antibiotik qəbul gəlin buna yol verməyək. Koronavirus xəstəsinə hansı halda antibiotik məsləhət görülür? Yalnız sahə həkimi tövsiyə etdiyi halda, analiz, qan analiz dəyərlərinə uyğun və ya kompüter tomografiya rengin qaydalarına uyğun, əgər sahə həkimi tövsiyə bilirsə, edirsə... Protokollarda var mı antibiotiklar? Antibiotiklər protokollarda var, amma hansı hissədə var? Orada həkimlər çox gözəl bilirlər ki, hansı əlamətlərdə gəlin, və hansı... Gəlin, biz real danışaq da. Heç bir koronavirus xəstəsi sağalana qədər sahə həkimi onu görmür. Ancaq onun telefonla halını soruşur. Bəli. Analiz üçün evdən çıxıb xəstəxanaya qədər getmək lazımdır. Karantin yerini tərk etməyə xəstənin ixtiyarı yoxdur. Cinayət məsuliyyətinə cəlb edilə bilər və onun xəstələndiyi gün aldığı ilk bildiriş də elə bu olur. Yeganə bildiriş də bu olur. O analizləri harda verməlidir? O cavabları harda almalıdır, o həkimi ilə harda görüşməlidir ki, nəticə olaraq onun antibiotik və s. Dərmanlardan necə istifadə etməsi müəyyən olunsun. Çünki xəstəliyin müxtəlif əlamətləri var və hər kəs üçün müalicə deyirsiniz ki, individualdır. Gəlin müayinədən öncə, müayinəni əlbəttə biz telefon vasitəsilə ilk dəfə istəyirik. Çünki bizim həkimlərimiz də qorumağa ehtiyacımız var. Əgər həkimlərimiz kütləvi şəkildə yoluxsalar, bu xəstələri kim müalicə eləyəcək? Bundan gəlin biraz razılaşaq. İnsanlar bəzən bizə şikayət edirlər. Həkimlərə məcbur elə ki, sən mənim evimə gəlməlisən və biz bildiririk ki, həkimlərin COVID-li xəstənin üzərinə getmə deyə şansları yoxdur. Yəni biz onlara icazə vermirik. Çünki həkimlərimiz də qorunmaq bu birbaşa. Amma ikinci dediyimiz isə çox düzgün istədi və artıq Azərbaycanda bir xidmət elə yaradılıb. Evdə gəlirlər, müalicə olunur evdə, yəni bir xidmət tərəfindən analizlər olunur və kompüter tomografiya, yəni artıq müəyyən özəl klinikalarda və ya dövlət tərəfindən yaradılmış xidmətlər vardı ki, artıq yaradılır və yaradılmaqda davam edir. Hara müraciət eləsin onunla bağlı COVID xəstələri? Yəni ki, məsələn, diaqnostika mərkəzində belə bir xidmət yaradılıb. Müasir Respublika Diaqnostika Mərkəzində evə gəlir, kompüter tomografiya xidməti var. Yaxmanı onsuz da dövlət götürür. O heç, amma kompüter tomografiyasına əziyyət çəkən insanlar oldu ki, hansı ki həkim göstərişində bunu tələb edir. Artıq ondan istifadə edə biləcəklər. Qaldı ki, antibiotiklər nə zaman edə biləcəklər? Bundan sonra tətbiq ediləcək. Artıq başlayıb. Bəli, artıq başlayıb. İnsanlar ondan istifadə edə bilərlər. Yəni bilərlər, edə biləcəklər. Yəni bu davam edəcək bu müddət ərzində. Mən əminəm ki, yanaşı da bir neçə artıq yerdə
de açılacak bu xidmətdə. Ve qayıdaq antibiotiklere. Bəli, antibiotiklere qayıtdığımız zaman yalnız həkimin müayinə üzərinə və ya hər hansı bir diaqnoz əsasında yaza biləcəyi bir dərman preparatıdır antibiotik. Antibiotik biz bilirik ki, immun sistemi əgər gərəksiz qəbulu, doktor da danışar, gərəksiz qəbulu immun sistemimizi bizim zəiflədə bilər və ən çox da dünyanın, tək ölkəmizin yox, COVID-lə öncəki zamanda da dünyanın əziyyət çəkdiyi bir proses var ki, insanlarda artıq antibiotika həssaslıq yaranır. Və biz antibiotik vasitələrini istifadə edə bilmirik və bu da bir çox xəstəliyin sağalmasının, yəni gedişatını ləngidir və ya ümumiyyətlə mane olur. Doktor, siz müalicə vaxtı antibiotiklardan istifadə edirsinizmi və hansı hallarda eləyirsiniz? Əlbəttə ki, edirəm. Onsuz ümumiyyət etibarilə nəinki COVID, dünya yox. Bir yaxşı mövzuya qayıdıq. Bəli. Bizcə kəlmə söz deyəcəm. Məqsədim özümü tərifləmək deyil. Görmədiyim, müayinə etmədiyim xəstəyə reseptə yazmıram. Yazmayacağım da bundan sonra. Bir qisim dərman preparatları var ki, onlar kiməsə telefon vasitəsilə deyilə bilər. Bəli, 38 qızdırmam, nə edim? Parasitamol, vəssalam. Bütün məsələ bitdi. Niyə görə? Tibb elminin bir böyük prinsipi var. Ziyan eləmə. Latın dilində nole nocere deyilən bir söz var. Elə ki, hal-hazırki vəziyyətindən daha çox əziyyət çəkməsin bu insan. Bu prinsipə uyğun olaraq müəyyən dərman preparatları, indi bu paracetamol dediyimiz tərkibdə o dərman preparatının adı deyil. Yəni ki, onu bu kimi digər bir dərman preparatlarını telefon vasitəsilə kiməsə məsləhət vermək olar. Yerdə qalan halların hamısında həmən o Aynur xanımın dediyi söz ki, fərdi yanaşma olmalıdır. Bəli, hər bir xəstənin mütləq xəstəlik tarixi araşdırılmalıdır. Hər mənada çəkisi. Bilirsiniz, nə oldu? Şəxsən mən indi başa düşməyə başladım ki, niyə qədim zamanlarda kişilər qurşaq bağlayırdılar. Sən deməmişkən bizim qarnımız bizə nəfəs almağa mane olur. Və indi COVID mərkəzlərində işləyən bütün doktorların hamısı deyirlər, xəstə beli üst uzanıb, saturasiya dediyimiz göstərici barmağa taxıb ölçülür. Otaqdakı oksigenin ağciyərlərimizə hopma faizi. Misal üçün 70-di, xəstəni çevirdilər qarının üstə, prom vəziyyətində verdilər, saturasiya qalxdı, qarın manu olubdu. Aha, bax o vaxtdan olan şeydir. Bu mövzunu davam etdirə bilərsiniz. Niyə qadınlar duvaq taxırdılar? Niyə kişilər bığ örtüyü taxırdılar? Mövzuya qayıdaq və bizim bir Skype bağlantımız var. Almaniyaya bağlanacaq. Almaniya Azərbaycan Radioloji və Neyroradioloji Cəmiyyətinin sədri, Köln Universiteti Klinikasının tibb elmləri doktoru Nuran Abdullayev Skype bağlantısında olacaq. Doktor, axşamınız xeyir. Axşamınız xeyir olsun. Doktor, koronavirusun evdə müalicəsindən danışırıq. Koronavirus və dərmanlar. Evdə müalicə olunarkən həkim nəzarətində deyilsən, telefon vasitəsindən əlaqə saxlayırsan, yəni həkimlə birbaşa üz-üzə görüşmək həmişə qismət olmur, o zaman ətrafda tövsiyə edilən bütün dərmanlara insanlar üz tutur. Sizcə niyə, necə etməli? Təşəkkür edirəm Salih xanım sualınıza görə. Mən çox üzr istəyirəm, sizin suala cavabdan öncə mən sizin qonaqların fikrinə qulaq astım. Mən bir həkim olaraq, xüsusən də radioloq olaraq buna münasibət bildirməliyəm. Evdə kompüter tomografiyalarını və rentgen müayinələrdən söhbət getdi. Qısa olaraq bildirmək istəyirəm ki, heç bir Avropa protokolunda evdə rentgen müayinəsi və kompüter tomografiya yoxdur. Bunu insanlara tətbiq edərkən sadəcə xahişim bu mütəxəssislərin binada olan divarlardan ziyanlı rentgen şualarının keçməsini nəzərə almaqdır. Bu, insan orqanizmə bizim görəcəyimiz bir ziyan deyil, bir neçə ildən sonra verə biləcək ziyandır. Xahiş edirəm, bu bütün protokollarda nəzərə alınsın. Sizin digər bir sualınız oldu antibiotiklərlə bağlı. Mən qısa ona da özümə borc bilirəm, münasibət bildirmək ki, bütün protokollarda antibiotiklər ikincili mikrob, bakteriya infeksiyasının qarışmaması üçün verilir. Və bu suala təəssüflər olsun ki, sizin və digər həmkarlarınızın suallarına bugünə kimi Azərbaycanda həkimlər cavab verə bilmirlər ki, nəyə görə antibiotik tətbiqi vacibdir. Bu, ikinci infeksiyanın qarşısını almaq məqsədidir. Yerdə qaldı ümumiyyətlə,
evdə müalicəyə və burada xüsusi qeyd etmək lazımdır. Mən bu insanları çox gözəl başa düşürəm. Bugünkü gün dərman preparatlarına, sistemlərə müraciət edən tək başına qalan insanları. Çünki mənim çalışdığım Almaniya sistemində xəstə ilə görüşürəm və xəstəyə onun ölümünə səbəb ola biləcək xəstəliyinin olduğunu deyib, izah edib və 3-4 həftədən sonra əməliyyat edə biləcəyimizi söyləyirəm. Həmin əksəriyyət xəstələrin hamısı bunu normal qəbul edir. Niyə? Çünki onların hamısının sistemə etibarı var və onlar diqqət mərkəzində olduqlarını dərk edirlər və bilirlər, qayğı görürlər. Mən bugünkü gün Azərbaycanda həmin ev şəraitində bütün növ dərman preparatlarına müraciət edən insanlara iki qrupa bölürəm. Bir, başa düşməyərəkdən, hansı ki onlara bir dəfə deyildikdən sonra başa düşürlər və bunu etmirlər. İkinci qrup insan isə həqiqətən diqqətsizlikdən və bəzi qurumların koordinasiyasızlığından özlərini çox aciz hesab edərək təəssüflər olsun ki, buna müraciət edirlər. Və bu problem həll olunmaz bir problem də deyil. Mən əslində bu barədə mətbuatda da, ictimaiyyətə də bildirmişdim, sentyabr ayında bu cürcü olan problemi də görmüşdüm və bu xidmət, həmin bu insanlara göstərəcək xidmət yuxarı kurs tibb tələbəsinin göstərə biləcəyi tibbi xidmət səviyyəsindədir. Bu insanlara diqqət göstərilməlidir. Bu insanlar həqiqətən diqqətin mərkəzində olduğunu bilməlidir. Və bunu düzgün koordinasiya etsələr, mən düşünmürəm ki, bizim millətimiz bunu dərk etməyəcək səviyyədədir ki, bu dərmanlar ziyandır. Sadəcə bunlar hamısı özlərinə diqqəti görməməkdən irəli gəlir. Doktor, tamaşaçı sualı ilə istəyərdim davam eləyək. Tamaşaçımız yazır ki, üzr istəyirəm. Xəstəlikdən sağaldıqdan bir müddət sonra əmələ gələn şikayətlər zamanı xəstəyə göstərilən qulluq xəstələnən zaman evdə müalicə ilə eynidirmi? Qısa olaraq, yəni xəstələnib sağalan adam yeni şikayətlər olarsa narahat olmalıdır, yoxsa normal həyatına davam eləməlidir? Çox elmi əsaslara əsaslanan düzgün sualdır və bu həqiqətən insanlarımız buna diqqət etməlidir. Yüngül və yaxud da simptomsuz keçirən xəstəni biz bildiririk ki, ev şəraitində müalicə alsın. Amma sağaldıqdan sonra şəxsi təcrübəmdən də deyə bilərəm və bu günlərdə elmi ədəbiyyata da daxil olacaq bir elmi araşdırmamızda da qeyd etmişik bunu ki, xəstəlikdən sağaldıqdan sonra 2-3 ay sonra həqiqətən yüngül baş ağrısı olsun, ürək bulanma olsun, ürəklə bağlı simptomlar olarsa, mütləq aidiyyatı həkimlərə müraciət etmək vacibdir. Çünki həqiqətən 2-3 ay sonra, bunu elmi ədəbiyyatda da rast gələ bilərsiniz, COVID-in ürəkdə, beyində, eyni zamanda onurğa beynində və digər orqanlarda fəsadlarına rast gəlinir ki, bu da çox kiçik bir tibbi xidmətdən sonra aradan qaldırıla bilər. Doktor, halsızlığı da ora qata bilərik, çünki COVID-19-dan sağalanan hər kəsin demək olar ki, bir halsızlıqdan, yorğunluqdan şikayəti var və bədən ağrılarının qalmasını deyirlər. Tamamilə doğru buyurursunuz, halsızlıq eyni zamanda bəzən subfebril temperatura qədər və çox belə astmatik özgürək deyilər, bu simptomlar da qalır və bunlar olduqdan sonra mütləq olaraq ümumi qan analizi və şikayətlər daha spesifikləşənə qədər müayinə etmək məsləhət görülür. Amma o demək deyil ki, hər kəs mütləq həkimə getsin, nəzarətdə saxlasınlar və həqiqətən bu şikayətlər yox olmazsa, mütləq həkimə müraciət etmək vacibdir. Aydın da doktor, bir də son sualımı vermək istəyirəm. Bugündən etibarən bilirsiniz ki, Azərbaycanda artıq sərt karantin rejimini tətbiq edilir. Bu sərt karantinlə bağlı o bizə nələr vəd edir, nəticələr nə olacaq və biz o karantinə başqa nələri bir həkim gözü ilə baxanda, elm nələri tövsiyə edir, nələr əlavə edə bilərik ki, effektli olsun? Mən bildirmək istəyirəm ki, həqiqətən bugünkü gün tətbiq olunan karantin rejimi bizim dövlətimizin insanına, həqiqətən vətəndaşına verdiyi yüksək qiymətdir və bununla da səhiyyəmizin bugünkü gün olan problemini aradan qaldırmaq üçün ona həqiqətən dövlətə milyardlarla başa gələcək bu addımı atıb səhiyyəyə dəstək olur. Və bunun həqiqətən xeyrini biz o zaman görə bilərik ki, bizim insanlarımız müəyyən formada virusun yayılmasının qarşısını alsınlar və xahiş edirəm, diqqət edin, bu məqamda
artık benim öncelerden de qeyd etdiyim klaster, yani virusun yoluxma mənbəyinin yeri değişir. İnsanlar küçədə virusa yox, artık evde virusa yoluxacaqdır. Ve eğer ev şəraitinde bir bina daxilinde olsun veya da qohumlar arasında əlaqəyə məhdudiyyət koyulmazsa, bu virusun karşısını almayacak, sadece olarak hakikaten yoluxmanın yeri değişecek. Virusun yoluxmasının karşısı alınmayacak. Ona göre de mütləq formada aileler arası, konuşular arası, bizim milli mentalitete uygun olarak deyə bilərik, binada insanların bir-birinə gediş-gəlişi mütləq olarak məhdudiyyətləşdirilməlidir ve burada sayılara, görüşlerin, ailə arası görüşlerin sayına mütləq olarak limit koymalıdır. Teşekkür ederim doktor. Bizimle Skype bağlantısında Almanya'da fəaliyyət göstərən Azərbaycanlı həkim Nuran Abdullayevdir. Yeniden studiyamıza qayıdırıq ve ev şəraitinde COVID-19 müalicəsində nelerə dikkat etmeli bu barədə danışırıq. Tamaşaçı suallarıyla devam etmək istəyirəm. Tamaşaçılarımızın əksəriyyəti COVID-19 zamanı iyi ve dad bilməni itirməsiyle bağlı soruşurlar ki, kim bərpa olunduğunu, kimi isə artıq 10 gündür sağalmışam, bərpa olunmur deyərək soruşan tamaşaçılarımız var. Bununla bağlı ne deyirdiniz? Bir ay yarım, iki aya yaxın gözləsinler. Yani iki aya kadar devam edə bilər bu? Tam itmə başqa cürə bərpa oluna bilər. Belə deyək, 50%, 70%. Yavaş yavaş olacaq. Sanki gəlir, gedir. 10-15 dəqiqə müddəti ərzində bir dəfə bir şeyin iyini hiss edirsən, 10 dəqiqədən sonra hiss eləmirsən. Bu kimi ola bilir. Tam bərpa... Onu müalicə etdiyim xəstələrin içərisində ən uzun müddətlisi 4 ay olub. Hətta. Aha. Tam bərpa olunmamışdı. O deyirdi ki, məsələn ki, mən təhrif olunmuş iyiləri hiss eləməyə başlayıram. Sanki bunu iniyirəm, başqa şeyin iyi gəlir. Misal üçün, yəni. Doktor, bu ömürlük qala bilər mi? Yoxsa 4 aydan sonra uzaqbaşı keçəcək? Güman edir 2 aydan sonra keçəcək. Yox, bu bir hal olub cəmi insanın mənə danışdığı şikayət. Onun her hansı yanaşa xəstəliyi var idi, yoxsa? Xeyr, xeyr, gənc insan idi 38 yaşında. Bu müalicəsi də keçə bilər də. O xəstə sağalıb qutarandan sonraki müddət ərzində özü hiss eləyir. Məsələn ki, mənimki 20 gündən sonra ilk dəfə, birinci dəfə o hiss eləməyim 20 gündən sonra oldu. Birdən belə sanki... En gözəl duyğudur həmin hisslərin bərpa olunması. Bəli, buyurun. Bir dənə əlavə eləmək istəyirəm. Bu iyi bilmə... Qoxu bilmə insanlarda çox panikaya səbəb olur da. İnsanlar məsələn bəzən müraciət edir ki, mən 5 gündür artıq 5 gün qayıtmayıb. Doktor çox düzgün vurguladı. 2 aya, 3 aya, yəni bunların qayıtmayan xəstələri də var. Amma ki qayıtma halları demə olar ki əksəriyyət qayıdacaq yəni. Amma ümumiyyətlə dünya praktikasına baxdığımız zaman həkimlərin, dünya ekspertlərinin də tövsiyəsi var ki, burun spektrlarını məşq elətdirmək. Yəni kəskin qoxuları biz ara fasilələrinə iynəyərək burun reseptorlarımızı məşq elətdirməliyik. Əgər bəli, məsələn görür ki 10 gündür artıq 12 gündür, 15 gündür bəli qıcıqlansın və onlar aktiv fəaliyyətə gəlsinlər. Kəskin qoxu bilə, məsələn kofe ola bilər, spirt ola bilər, ətirlər ola bilər. Onlar kəskin niyə sahibdir? İnsanlar ara-ara fasilə iynəsinlər və özdəki burun reseptorlarını oyatmağa çalışsınlar. Bu da bir məşqdir və bu kömək olur dünyaya. Dadla bağlı hansı məşqlər? Dadla bağlı, mən düşünürəm ki belə bir şikayət olmur. Dad daha tez bərpa olur, amma iyi bilmə. Bir də ki belə dünya təcrübəsindən belə bir deyilir ki, dünya mütəxəssisləri iddia edirlər ki, əməliyyat keçən insanlar, yəni burunla bağlı əməliyyat keçən insanlarda biraz iyi bilmə, yəni gec bərpa oluna bilər, amma bərpa olunur. Bir dənə çox üzr istəyirəm, əlavə eləmək istəyirəm. Bayaq qonağımızın da yəni, Skype bağlantısından qoşulduğu həkim. Əgər hər hansı bir xidmət yaradılırsa, bu təbii ki, hər hansı protokol əsasında və ciddi nəzarət altına yaradılır. Və bir şey də əlavə eləmək istəyirəm ki, yəni səhiyyə nümayəndəsi olaraq bunu demək istəmirəm. Amma ki, mütləq ki bildirməliyəm ki, Səhiyyə Nazirliyi ilk gündən biz dedik ki, 87 Paykin kombinləşdiyi 41 məntəqə yaradı və onların həm məntəqədəki həkimlər, həm də sahə həkimlər həqiqətən gecə gündüz işləyirlər və doktor dedi ki, xəstələr nəvazişsiz və ya necə deyim, qayğısız və ya qalır. Elə deyil. Yəni burada həkimlərimizin həqiqətən haqqına girmək istəmirəm ki, çünki onlar ilk gündən çox əziyyət çəkirlər və hətta 7 gün artırılıb. Düzdür. Şikayətlər olur. Mən başa düşürəm. Artıq yoluxmaların sayı artdıqca düşünmək lazımdır ki, həkimlərdən də xəstələnənlər var, yoluxanlar var və dünyasını dəyişənlər var. Bizim həkim necə deyim, həkim yəni biz həkimlərimiz də azalır.
həkim ehtiyatımız da azalır daha doğrusu və ona görə həkimlərin bəzən hər bir xəstəyə yetişməmə şansı var. Yəni bu biz bunu insanlarda bizə qarşı anlayış olaraq çox xahiş edirik ki, biz də anlayışlı başa düşsünlər. Çünki bizim həkimlərimiz də insanlarda, onlar da yoluxurlar, onlar da COVID-dən əziyyət çəkirlər və bəzən bu şikayətlərlə qarşılaşırıq həqiqətən. Amma insanları bu dəndə həkimlərimizi də təbii ki, onlar anlayışla qarşılayırlar. Çünki xəstələnən insanlarda psixoloji gərginlik daha yüksək səviyyədədir, amma həkimlərimiz də bu istiqamətdə əməyini dammaq düzgün deyil. Digər tamaşaçı suallarına istəyirəm vaxtımızı ayıraq. Tamaşaçıların əksəriyyəti baş ağrısından və sinədə sağalandan sonra da sinəmdə bir ağrılıq qalıb deyə bildirirlər. Bu nəyin əlaməti də onunla incə mübarizə aparsınlar? Mübarizə aparmağa ehtiyac yox. Bir nömrəli sual budur ki, xəstəlik sağalsın. Koronavirus infeksiyası, yuxarı tənəffüsyonlu koronavirus, COVID-19 deyimiz infeksiya sağalsın. Yerdə qalan əlamətlər, sanki qalıq əlamətlər kimi, indi orada yazılmayan şeylər də var. Axı, xəstəliyi ağır keçirmiş böyük əksər xəstələrin ağciyərlərində sonradan müəyyən dəyişiklər qalır, düyünlər qalır, çapıqlar qalır. Buna qalıq əlamətlər deyirik. Bax, onların bir qismi, xüsusən də yaşlı adamlarda daima qalacaq. Müəyyən bir qismi gənc insanlarda tamamilə çəkilib gedəcək. Bax, belə bir şeylər var. Fokusu bir qədər dəyişək, yəni sözü oraya gətirmək istəyirdim. Hansı xəstəlikdə baş ağrısı olmur ki? 2000-ə yaxın xəstəliyin əlamətidir. Və yaxud da əzələ ağrısı. Eynən belə. Biz nə bilirik ki, o sual verən insanın problemi baş ağrısı və yaxud da əzələ ağrısı məhz COVID-dən sonra qalın qalıq əlamətidir. Biz onu necə bilə bilərik? Heç necə. O insanla üzbəüz bir 15-20 dəqiqə oturmaq lazım. Aydın da digər tamaşaçımız soruşur ki, heç bir öskürək əlamətləri yoxdur, bronxlarımdan şikayətim yoxdur, qızdırma isə çox yüksək deyil, bu irəliyə bilərmi? Qarşısını almaq üçün nə edə bilərəm? Okey. Ağırlaşma ola bilərmi? Universal bir cavab verəcəm. Bütün suallarda əgər bəlkə ola bilər sözü varsa, ona hə deyirik. Tibb elminin yazılmamış belə bir qanunu var. Bəli, o pasiyentin xeyrinə həll olunan məqamdır. Bilərmi? İrəliyə, bəli, irəliyə bilər. Ümumiyyətlə, istənilən halda xəstəlik irəliyə bilər də? Hər bir vəziyyətdə. Dərmanlar da qəbul eləyirsə, qarşısını ala bilərmi? Oy, bax, bugün Vəfadar Hacıyev Neftçilər xəstəxanasından yerləşdirildi. Mən onun 4-cü günü idi müalicə eləyirdim. Ay, qızdırma düşmədi 39-dan aşağı. Bu artıq qospitalizasiya üçün göstərişdir. Və bu proses baş verdi. Hətta aldığı, belə deyək də, protokola uyğun bütün dərmanlara baxmayaraq. Pneumoniya daha da artdı, böyüdü. Nəticə xəstəxanadan yerləşdirməklə nəticələndi. Yəni ki, bax, budur. Bu realdır. Real bir situasiyadır. Doktor, müraciət edən xəstələr arasında əsasən ağırlaşma səbəbi kimi nələri görürsünüz? Nəyi yanlış eləyiblər? Ev müalicəsindən hansı fəsadlar doğur? Mən bütün pasiyentlərin hamısına bizcə o sistem astırmayın sözünü demək istəyirəm, başqa heç nə yox. Onlar da onu özləri eləmirlər də, həkim tövsiyəsi ilə eləyirlər. Susun bəlkə burada. İkinci dalğadan sonra gələn xəstələrin böyük əksəriyyəti 3-cü, 4-cü həkimdən sonra yanıma gələn biriləri. Yəqin ki, milli müalicəmizin xüsusiyyətlərindən biridir. Əgər doktor xəstəyə sistem yazmadsa, mənə heç nə eləmədi demək. Bəlkə də belə bir məqam var. Aynur xanımın dediyi söz, məcbur eləyirlər. Bəs mənə bunu eləməyəcəsən? Bilmirəm nə qədər onun placebo effekt. Placebo bilirsin nədir? Placebo budur ki, ağrın varsa sənə ağrı kəsici deyib tamamilə başqa bir dərman verə bilərəm, ağrın kəsəcək. Yəni, bəlkə o təsiri var. Yəni, mən bundan yaxşı olacam. Bəlkə sistem köçürülməsi, damar daxilində hər hansı bir mayələrin köçürülməsi o effekti verir. Amma əksər hallarda bu sualı eşidirəm. Bəs mənə sistem yazmayacaqsan? Yox deyincə, sanki bilirsiniz, bilirsiniz doktorlarda nə hadisə baş verə bilir? Mənə əgər gündə gəlib sistem yazmayacaqsan sözünü desələr, mən əvvəl-axır kiməsə o sistemi yazacam, heç olmasa o sualı işitməmək üçün.
Doktor, gəlin biz tamaşaçılarımıza üst tutaq. Amma protokol bunu istəyir, eləmədiyi yan. Evdə müalicə alan COVID-li xəstələrimizə üst tutaq və deyək, həkim onlara tövsiyə etmirsə, köçürsünlər mi? Sizdən daha çox yaxşı işləyəcəklər bu söz, valla, mən belə düşünürəm. Mən COVID-dən sağılmış biri kimi deyə bilərəm ki, həkimim tövsiyə elədi deyə istifadə elədim, 4 dəfə istifadə elədim. Sistem elədiniz? Bəli, həkimim tövsiyə eləmişdi, hərçənd ki, məni görməmişdi. Bəli, davam eləyərik, dərmanlarla bağlı istəyərdim, davam eləyək. Tamaşaçılarımızın əksəriyyəti dərmanların tapılmamağından və qiymətlərin yüksəlməyindən soruşurlar. Mən bilirəm ki, bu birbaşa sizin səlahiyyətinizdə olan iş deyil, amma ən azından bu sahədən xəbərdarsınız. Bizə necə tövsiyə verə bilərsiniz? Ümumiyyətlə, bu evdə alıb dərmanların saxlanması da var. Bəzən biz biraz öncə də vətəndaşı ittiham eləyirik ki, xəstələnməmisənsə niyə alırsan? Amma vətəndaş fikirləşir ki, sabah yoluxsam, mən aptekə gedə bilməyəcəm, artıq təcriddə oturmalıyam, dərmanım hazır olsun deyə, yəni özünə bir ehtiyat görür deyək də. Çünki pandemiyada hamımız yoluxacaq deyərək özümüzü alışdırırıq. Belə olduq halda da mən vətəndaşı qınaya bilmirəm. Amma dərman ehtiyatımız nə qədərdir? Hər kəsə çatacaq qədər dərmanımız varmı? Dərman ehtiyatı belə bizim iri aptek şəbəkələrimizdə görürsünüz ki, bizdə bu dərman ehtiyatı kifayət qədər olur və düzdür, indi pasiyentlər həmişə belə deyək də əvvəlcədən tədbir görmək üçün müəyyən aptekdən bu dərmanı alır, saxlayır. İndi onlar da qınamaq olmaz. Yəni ki, bəzən görürsünüz ki, profilaktik məqsədlə müəyyən dərmanla, yəni ki, virus əleyhinə dərman alıb saxlamaq lazımdır ev şəhər. Amma dərmanları da saxladıqda onları yəni ki, müəyyən qaydalara uyğun dərman preparatının özünü, yəni ki, sərin, quru yerdə saxlanılmalıdır. Hansı temperaturda tövsiyə olunubsa, yəni ki, belə deyək, instruksiyasında da, yəni o temperaturda, o şəraitdə də saxlanılmalıdır. Belə, başqa. Ədinə, bu günlərim sosial şəbəkədə bir həkimin fikri çox geniş yayıldı. İstəyərdim, ona da diqqət çəkək. Ötən həftədən yazıb və bugünə qədər yayılır. Emil Qasımov yazır ki, biz iç zülmü çəkirik, əlindəmizdən gələn eləyirik və bütün məsuliyyətləri öz üzərimizə götürürük. Gecə yatanda da korona sayaqlayırıq. 15 gün evdə 50 antibiotik elətdirib ağciyəri, böyrəyi susturub gəlirlər üstümüzə, sonra da deyirlər ki, xəstə niyə öldü? Səni şikayət edirik, məhkəməyə veririk deyə həkim bildirir. Müalicəni reanimasiyada düz etməmişsiniz deyərək biz indi həmin həkimin fotosunu və öz sosial şəbəkədə yazdığı qeydlərini görürük və fikrini çox kədərli də olsa belə bitirir ki, kəş ki, Şuşada gedib şəhid olardıq deyərək. Yəqin ki, biz hər iki halı müharibə deyərək, biz pandemiyanda müharibə adlandırdıq həkimlərimizi də ön cəbhənin əsgərləri adlandırdıq. Yəqin ona əsasən belə deyir həkimimiz. Nəticə olaraq həkim deyir ki, evdə antibiotikdən istifadə eləyirsiniz. Həkimlər də deyir ki, ehtiyac olanda mən antibiotiki evdə tövsiyə eləyirəm. Yəni, nəticə olaraq ortada itirilən xəstə var. Nə xəstəxanadakı həkim günahkardır, nə sahə həkimi günahkardır, nə də ki, insan özü ölmək istəməz, yaşamaq istəyir, o da günahkar deyil. O zaman biz nə deyək? Bilirsiniz, bu bayaq vuruladığımız hissədir. Ehtiyac olduğu halda, gəlin bir daha sizin vasitəvizlə müraciət edək ki, öz başına müalicədən qaçının, öz başına antibiotik və ya digər dərman preparatlarını istifadə etməyin. Bu təkcə antibiotik aid deyil. Bir çox qandırlaşdırıcı məhsullardan da istifadə edirlər, dərmanlardan istifadə edirlər. Ehtiyac olmadığı halda biz orqanizmimizin hansı dərəcədə olduğunu və ya göstərişimizin nə olduğunu bilmədən bunu öz başına eləmək həqiqətən bizim sabahsı gün öz həyatımızı özümüz təhlükə qarşısına qoymaq deməkdir. Yəni, bu sırf antibiotika aid deyil. Yəni, antibiotik olduğu kimi digər durulaşdırıcı dərman preparatından istifadə edir, amma bu hər bir dərman həkim göstərişi olmadan etmək olmaz. Mən bayaq sizə vurguladım ki, bir çox həkimlərin sosial şəbəkələrdə paylaşımdan qarşıma gəlir və mən də onlarla razıyam ki, deyirlər ki, öz başda müalicə elədikdən və hər bir dərmanı istədiyin qədər qəbul etdikdən sonra mənim yanıma gəlmə. Bir qisim haqlıdırlar. Yəni, bu vətəndaşlara ona görə bir daha tövsiyə edirik, hətta şiddətlə tövsiyə edirik ki, xahiş edirik, icazə verin xəstəliyinizin hər gedişini, gedişatını həkim nəzarət eləsin.
İcazə verin həkimlara. Həkimlərə verin. Hər gedişatı nəzarət edəcək həkimi tapmaq mümkün olmur. Dediyiniz kimi, həkim resursumuz çatmır və diagnozu dəqiq qoymaq üçün analizin cavabları lazımdır ki, təcriddə olan xəstə xəstəxanaya qədər gedə bilmir. Gəlin razılaşaq ki, bu vəziyyət təkcə bizim ölkədə deyil. Bütün dünyada davam edir və biz də ilk dəfədən insanlara müraciət edərək deyildik ki, xahiş edirək səhiyyəni, həkimlərimizi bu vəziyyətə gətirməyək. Siz bilirsiniz, gəlin başqa bir tərəfdən baxaq. Həkimlər, COVID-lə mübarizə aparan həkimlər deyək. Onların iş vaxtları bitdikdən sonra onların keçirdiyi əsəb, stres, onların keçirdiyi qayğı, hər xəstəyə görə, bəlkə mən əminəm ki, həmin xəstələri gecə vaxtı yuxudan bəlkə də diksinərək ayrılırlar ki, ağılları xəstələrdədir, vicdan əzabı çəkirlər. Özlərinin səbəb olmadığı bir qaydada belə edirlər. COVID-lə xəstələr gecə yuxudan ayrıla bilməyəcəksiniz, çünki boğulmadan yata bilmirsiniz. Yox, mən xəstələri nəzərdə tutmuram. Xeyr, həkimlərsə ümumiyyətlə bir gərginlikdədirlər. Hər ikisini müqayisə edəndə, hər ikisi ağır günlər keçirir və nəticə olaraq bir-birimizə anlayışla yanaşmaqdan başqa çarəmiz yox. Bu başqa hissədir. Yəni mən ona görə demək istəyirəm ki, həkim resurslarımız bayaq biz dedik ki, tükənə də bilər, azala da bilər. Çünki həkimlər də yoluxur, həkimlərimiz də itirik. Vətəndaşlar ona görə mən əminəm ki, vətəndaşlar özləri tutaq ki, sahə həkimi biraz yayındı. Vətəndaşın gedişatını izləməkdə, amma özümüz də həkimə müraciət etməliyik, tələb eləməliyik. Tələb eləyə qoy sahə həkimi bizi nəzarətdə saxlasın. Gəlin açıq şəkildə etiraf edək ki, bir sahə həkiminin nə qədər xəstəsi var. Sahə həkimi tək xəstə çoxdur. Biz biraz da biz onu yadına salaq, xatırladaq, tələb edək. Əgər onda nəticə əldə eləməyəsə, bunda şikayətimizi bildirək həqiqətən. Skype bağlantımız olacaq da, bizimlə Skype bağlantısında psixoloq Gülər xanım Məmmədov olacaq. Gülər xanım, axşamınız xeyir və keçmiş olsun. Tezliklə COVID-19-a siz də qalib gələsiz deyirik. Bilmirəm neçənci günüdür, necə qarşıladınız bilmək istəyirəm. Niyə? Çünki COVID-19-a yoluxan hər kəs elə bir təlaşa qapılır ki, müalicə məhz o səbəbdən çox zəif təsir göstərə bilir. Çünki insanlar müalicəyə sağalacaqlarına inanmayacaqlar deyə bir qorxuları olur. Çünki COVID ətrafında bütün dünyada müxtəlif fikirlər səslənir və biz hər gün ən azı bir nəfər yaxınımızı, tanıdığımız insanı məhz COVID-19-dan itiririk. Necə davranmalı? Bu əlamətləri hiss eləyəndə, nəticənin cavabı pozitiv çıxdıqda necə davranmalı? Axşamınız xeyir olsun. Həmişə üstə Müsailə xanım, bütün qonaqlarımızı salamlayıram. Ələxsus da Günay xanımı və bu anlamda mən bir mütəxəssis olaraq çıxış edərəm. Təbii ki, iştirak edən qonaqlarımız hər bir aspektdən yanaşdılar və bilirsiniz, Müsailə xanım, mənim özümdə belə bir sual yarandı. Baxın, artıq elə tərəddüdlü fikirlər formalaşdı ki, məhz bu verilişi izləyən izləyicilərimizdə artıq müəyyən suallar yarandı ki, demək ki, sistem sizdə öyrənmiş. Demək ki, bilirsiniz, bu veriliş sanki COVID-19-u həm diqqəti həqiqətən artırmaqda insanlara yardımcı oldu, həm də insanın o təşvişini müəyyən qədər aşağı salmış oldu. Biz bilirik ki, hər bir insanın təməl duyğularından biri də ölüm faktorudur. Nəzərə alsaq ki, bir çox xəstələrimiz, bəzi xəstələrimiz artıq bu xəstəlikdən dolayı dünyasını dəyişmişdi. Amma bir şeyi də qeyd eləmək istəyərdim ki, əgər insanlar hər ölüm faktorunu daxilə yansıdaraq narahat olsalar, təlaş içində olsalar, onda planetdə insan qalmaz. Yəni, heç kim öz xəstəliyinlə mücadilə apara bilməz. Ona görə yaxşı olardı ki, insanlar ilk öncə psixoloji təşvişə düşməsinlər. Fikir vermişsiniz, bəzi insanlarda ilkin simptomatikalar nə olur? Onlar bilirlər ki, tutaq ki, COVID-19-a yoluxan xəstədə nəfəs darlığı olmalıdır deyə. Və insan analizi pozitiv çıxandan sonra artıq başlayır nəfəsə daralmağa. Sanki onda nəfəs darlığı yaranıb, artıq mən özümü pis hiss edirəm, boğulma baş verir. Bax, bu kimi psixoloji təzyiqlə insan öz psixoloji immun sistemini zəiflətməyə başlayır. Və xəstəlik artıq geniş vüsət alanda insanın gücü çatmır bu xəstəliklə mücadilə aparmağa. İnsanı narahat eləyən o COVID-19-un simptomatikası deyil, yəni bu simptomların yaratdığı qorxu daha çox narahat eləyir. Ona görə insanlar özlərini yatağa məhkum etməyib də, mən danışıram, orta səviyyədə COVID-19-u keçirən insanlardan, yəni ağır keçirən insanlardan danışmıram. Hər cür halda insanlar bir-birindən psixoloji dəstək olmalıdır. Ələ xüsus da bilirsiniz hansı zamanlarda, üzr istəyirəm Müsailə xanım, deməli, bir kimsə COVID-ə yoluxur və onun doğmaları onunla telefon əlaqəsi yaradır və belə söylüyor ki, bilirsən, filan kəs rəhmətə getdi, onu tanıyırdın və onu dəfn etdilər, özü də hüzursuz, yəni birbaşa xəstəxanadan onu qəbristanlığa apardılar. Bax, bu kimi fikirlər insanlarda elə negativ
dökmələr yaradır ki, o sağalmaq əvəzinə özünü yatağa məhkum edir. Doktor, biz belə tövsiyə eləyə bilərikmi? Əgər koronavirusa yoluxmuşsunuzsa, telefondan biraz uzaq dayanın. Çalışın ki, ümumiyyətlə, rəqəmsal detoks eləyəsiniz. Təcrübəmdən keçirdim bu və dərhal insan yaxşılaşmağa başlayır. Mən sizinlə tam razıyam. Hər kəsin özünə məxsus psixoloji portreti var deyə və hər kəs bu xəstəliyi öz təfəkkür potensialına uyğun olaraq algılayır. Bax, siz nə qədər güclü insansınız ki, sizə neqativ təsir edən, psixologiyanıza mənfi təsir edən düşüncələrdən özünüzü təcrid eləmişsiniz. Və mən inandırım ki, siz bu xəstəliyi daha hüzurlu, daha rahat atlatmışsınız. Çünki o neqativ düşüncələr insanın mənəvi sferasını parçalayır. Həkimlərimiz məndən razı olar ki, bu xəstəlik insanın sinir sisteminə müəyyən qədər təsir göstərir. Yəqin ki, razı olarlar. Və bu sinir sistemindən dolayı insanın bədəninin hərarəti mütəmadi qalxır. Qorxudan, həyəcandan, çünki tərəddüdlü fikirləri çox olur. Nə olacağının xəbərsizdir, yetərincə maariflənməmişdir. Ona görə bu qorxu, təlaş, təşviş içində yaşayaraq, insan xəstəliklə mübarizə aparmaq əvəzinə, yəni həkimin verdiyi təlimatları etmək əvəzinə, buraxın, mən ayaqlarımı uzadım, mən artıq öləcəm, artıq bunun sonu yoxdur deyə bu fikirlərdən uzaq olmaq lazımdır. Təşəkkür edirik, doktor. Təşəkkür edirik, sizə də keçmiş olsun. Bir an öncə sağlamlığınıza qovuşasınız. Bizimlə Skype bağlantısında psixolog Gülər Məmmədov idi. Nənələrimiz hələ koronavirusdan xəbəri olmadan bizə tövsiyə edirdilər ki, insan gərək özü özünün həkimi ola. 14 gün təcriddə qalarkən, özüm-özümü müalicə eləyərkən nənələrim bu sözündən çox böyük dəstək aldım. Həqiqətən, hər dəfə əlinizə atanda həkimin nömrəsi sizə cavab verməyəcəkdir. Hər dəfə siz axtardığınız dərmanı tapmayacaqsınız. Amma özünüz özünüzə necəsə yardım eləməkdə birinci pozitivə köklənəcəksiniz. Məsəl üçün, mən koronavirusa yoluxduğumu biləndə hər kəs ətrafımda ağlayaraq sosial şəbəkədə bir kədərli status paylaşırdı ki, mən də yoluxdum deyərək, mən sadəcə bayatı qoşdum ki, trenddən geri qalmadım, mən də yoluxdum, ancaq sağalacam deyərək. Son tövsiyələrinizi eşitmək istəyirəm. Təcrübəm bunu deyir ki, pozitivdən, nəticə pozitivdirsə, sən də pozitiv ol deyə. Son nəticə nə ola bilər? Son tövsiyələr. Biz özünüzü pis hiss edincə həkimə müraciət edin. Bəs, tam yetər. Həkiminizi tapın. Buyurun. Qısaca Gülər xanımın fikrinə münasibət bildirmək istəyirəm ki, İngiltərə araşdırmasında COVID xəstəliklərini kim yoluxur? 5-ci punkt əsəb və qorxan insanlardır. Yəni, bunu hər kəs bilir ki, qorxu, yəni, qorxu nəcələ faydası yoxdur. Yəni, qorxmaq əvəzinə vaxtında orqanizmimizə müdaxilə eləyək və pozitiv qalaq, heç bir virus insan orqanizmindən daha güclü deyil. Və bütün bu müddət ərzində qorxunu unutmağa çalışaq. Son sözləri sizə də dinləyək. Mənim də son sözüm odur ki, qaydalara riayət eləyək, özümüzü qoruyaq. Bəli, çalışaq yoluxmayaq, amma yoluxduğumuz halda bilək ki, bu elə dünyanın sonu deyil və ancaq öz gücümüzlə ona qalib gələ biləcəyik. Yenə günün ən şad xəbəri ilə verilişimizin sonuna çatırıq. Azərbaycanlı girovlar artıq 6 ildir ki, ermənilərin girov götürdüyü Şahbaz Quliyev və Dilgəm Əskərov vətənə gətiriliblər. Şahbaz Quliyevin bacısı bu sevinci bizə yaşadan prezidentimizə, ordumuza hədsiz minnətdaram deyərək APA-ya bildirib. Qardaşımın girovluqdan azad olunması xəbəri məni hədsiz sevindirdi. Prezidentimizə öz təşəkkürümü bildirirəm. İradə xanım bildirib ki, əgər torpaqlarımız azad edilməsəydi, Şahbazla Dilgəm də girovluqdan xilas ola bilməyəcək. Bu sevinci bizə yaşadan prezidentimizə, o torpaqları azad edən ordumuza hədsiz minnətdaram. Şükür Allaha ki, bizi qovuşdurdu. İradə Quliyeva xəbəri yeni öyrəndiyini, hələ qardaşı ilə görüşmədiyini deyib, növbəti verilişlərimizin birində mütləq bu barədə daha ətraflı danışacaq. Hələlik ki, bu qədər. Sabah davam edəcəyik. Sağ olun.